Hər kəsə salam. Bu dərsimizdə biz Python-dan danışacağıq. Python nə vaxt yaradıldı, niyə yaradıldı, nə etmək olar? Bunlardan danışacağıq. Python ilk təməllərini 1980-ci ildə ABC dilinin bir alternativ olaraq atdı. ABC dili nədir? ABC dili təbii ki, bir proqramlaşdırma dilidir və bu dil yaradıldıqda iddia edilmişdi ki, Pascal və C proqramlaşdırma dillərinin 1/4 qədərdir və daha oxuna bilən bir dildir. Təbii ki, bu dilində 1980-ci ildə davamçısı olaraq və yaxud da bir alternativ olaraq da Python dili yaradıldı, daha doğrusu təməlləri atıldı. Python dilinin yaradılmasındakı əsas səbəblərdən biri daha rahat oxuna bilmən olması, ikinci səbəbi isə daha az vaxt zərfiyyatı ilə kod yazmaq idi. Ciddi mənada Python insanların kod yazmasını, daha açıq desək, bir işi görməsinin zaman olaraq daha da qısaldırdı. Çünki daha rahat kod yazılır, daha qısa kod yazılırdı. Python harda istifadə olunur? Yaxşı, biz indi Python nə olduğunu bildik. Bəs bundan harda istifadə edirlər? Python çox paradigmalı bir dildir. Yəni ki, bu bir çox sahələrdə istifadə oluna bilər. Yəni, bunlardan bəziləri data analitika, web saytların hazırlanmasında təbii ki, back-end olaraq, robotexnikada, burada əsas üçün intellekt rol alır, oyun proqramlaşdırmada və görüntülərin emalında ki, buna da misal olaraq, məsələn, Photoshop kimi bir proqram deyək. Bunların içərisində ən zəif olduğu oyun proqramlaşdırmadır. Çünki oyun proqramlaşdırmada Python çox istifadə edilmir. Hətta inkişafı da zəifdir. Oyun proqramlaşdırmada bir nömrəli dil olaraq C# dili hal-hazırda bazarda üstünlük təşkil edir. Bəs Python dilini öyrənsəm, iş tapa bilərəmmi? Python dilində istifadə edən şirkətlər arasında NASA, Google kimi qlobal şirkətlər, dünya nəhəngləri yer alır. Python bir çox sahədə işlədilə bildiyindən bu sahədə iş tapmaq olar. Bu nə deməkdir? Python ümumiyyətlə çox sahədə işlədilir. Bunu biz bayaq sadaladıq, hansı sahələrdə işlədilə bilir. Daha çox sahədə işlədildiyi üçün bu Python dili ilə iş tapmaqda daha da rahatlaşmış olur. Əsasən də xarici şirkətlərdə Python-a çox tələb var. Çünki Python bir çox işlərə əl ata bildiyindən rahatlıqla siz bir işdən digər işə keçə bilərsiniz. Amma təbii ki, bəzi dillərdə bu mümkün deyil. Çünki bəzi dillər müəyyən bir istiqamət üzrə ixtisaslaşmışdır. Yəni sizin o yoldan çıxıb başqa bir yola getmək istədiyinizdə başqa bir dil öyrənməyə məcbur qala bilərsiniz. Bəs Python dilinin gələcəyi varmı? Python dili könüllər əsasında inkişaf edən bir dildir. Bu nə deməkdir? Yəni bir şirkət, hər hansısa bir fond deyək, yaxud da şirkət deyək əsasən, onu öz üzərinə götürməyib. Yəni, bu, bir sıra könüllərin birləşməsi ilə inkişaf edən bir dildir. Ən əsas özəlliyindən biri, proqramçıların daha az kod yazaraq çox iş görməsidir. Bu nə deməkdir? Python dili bir çox dillərdən daha qısa kod yazmağı sizə qarant eləyir. Yəni, siz başqa dildə, belə deyim, başqa dildə 20 koda yazdığınız bir şeyi Python-da 10 koda, 5 koda yaza bilərsiniz. Yəni, Python bunu sizə mümkün eləyir. Daha sonra Python dilinin öyrənilməsi də rahatdır. Python dili həqiqətən də öyrənilməsi rahat olan bir dillərdədir. Çünki onun sintaksisi asandır. Python dilinin kitabxanaları da daimi olaraq artır. Hətta belə deyə bilərəm ki, Python dilində bəzən elə kitabxana olur ki, siz o kitabxanı istifadə edib cəmi 3-4 kod yazaraq bir növ böyük bir işi etmiş olursunuz. Sadəcə 3-4 kod sətir. Yəni, 3-4 sətir kod daha doğrusu, üzr istəyirəm. Bu səbəbdən də həqiqətən də Python burada üstünlük təşkil edir. Daha sonra Python hal-hazırda inkişaf edən dillərdən biridir. Həqiqətən də belədir. Çünki Python daimi olaraq inkişaf edir, yeniliklər gətirir. Hətta ən son güncəllənməsi belə 2022-ci ildə, yəni cari ildə olunmuşdu. Bu səbəbdən həqiqətən də inkişaf edir və gələcəkdə də inkişaf edəcək. Uzun sözün qısası, həqiqətən də Python dünya üzərində tələb görülən, maraq duyulan dillərdən biridir və bu dilin öyrənilməsini sizə də tövsiyə edirəm. Bu dərsimiz bu qədər idi. Növbəti dərslərdə görüşənə dək və bu arada bunu da deyim, bizim kanalımıza da Python dilində dərslər də olacaq. Hələlik.